Fəsil 9. Balzam və Bins. Bins nədir ala? Uptown 6 may 1951. Mən isə Trigintoseptoyun Mafia 2 seriyasına davam edirik. Daha doğrusu Mafia 2 Definitive Edition. Və bizim bu nədir ala bunun adı? Yadımdan çıxıb. Xiyarın adı nədir ala? Bu xiyarın adı nə idi? Nəysə xiyarla yenidən oyandıq və telefon zəng eləyir və telefonu orada zəng eləyir bilmirəm. Arada telefon. Ha, burada. Getdik. Xiyar, sənin adın nə idi? Bilən deyəndə, yadıma sal da. Alo? Alo? Ha, Vito. Ha, Vivo, Vito, problemimiz var. Silah götür, getdik bara. Babat maşınla gəl, yaxşı? Ha, yaxşı. Gəlirəm bir dəqiqə. Edzin yanına Maltiski, Malta Şahini adlı barın yanına gəl, deyir. Yaxşı, problem deyil. Qırmızı kurtka. Gündəlik kostyum. Bunu götür. Götürdük. Tüfəngimiz üstümüzdə, daha doğrusu silahımız. Uf, nə baba tualetimiz var ola. Get deyə. Gedək görək. Nə baş verir ola? Aa, Filfilo. Nə baş verir? Bu da polis araşdırması gedir. Xahiş edirəm, çəkilin. Deyən, ola bu bizi tutan adam deyil. Bizi tutan adamlar oxşuyur. Nəysə, bizim nə işimiz qalıb? Bizi çağırıblar bara. Və deyir babat maşınla gəl. Babat maşın dediyin sən nədir yəni? Mən... Bu babat maşın deyil. O dəqiq babat maşın deyil. Babat maşını mən oradan alım. Ümumiyyətlə, mənim qarajım var ki... Mənim ümumiyyətlə qarajım var ki, deyən babat maşın deyirsən. Hə, bu tana qarajdır. Uf, bu nə dala, bunun kapotanı. Bu heç, bunu bilirəm, anasını ağlatmışam. Bunun kapotanı amıq. Uhuhuhu, bu nə dala. Bu nə də. Götür görüm, dayan, bunu götür görüm. Buna bax, ala, bu nə də. Bu kapotu yoxdur bunun. Bax, üzr istəyirəm, üzr istəyirəm. Əslində yalan deyirəm, üzr istəmirəm, vecimə də deyil. Nə babat maşında la? Nə jivoy maşında? Sağ sol, sağ sol. Deməli, millət, necəsiz? Ümid edirəm, darıxmısınız mafiya bölümündən ötürü, mafiya seriyasından ötürü. Mən darıxmışam, hə, bu oyunu zövqlə oynayıram, çünki həqiqətən zövqlü oyundur. Və heç bir şey. O qədəm zövqlə oynayıram ki, Vito'nun adı yadımdan çıxmışdı. Bu maşın çox kay maşındır. Bu maşını deyənə kimi mən niyə götürməmişəm? Çox cəlddir. Bu maşın məndə necə açılıb bilmirəm. Bəlkə Definitive Edition olduğu üçün açılıb məndə. Yəni hazır qalıb bagajı nədə alaq qarajımda. Nə mala? Var da, prosto var. Sual verməyə hardan var, necə var? Aha, bizə zəng elədilər, oyatdılar, bara çağırdılar, dedilər silah götür. Silah götürmüşəm, gedirəm bara. O, gördünüz o hərəkəti, gördünüz o hərəkəti, uff, möhtəşəm idi. Super idi. Aha, bu polis maşındır, təbii ki, qabağından belə axtırıb keçəcəyik və bizi nəcə arxamızda düşmədi? Nəcə arxamızda düşmür heç biri? Və bu cındırın barı niyə şəhərin? Uf, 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 saxla, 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 saxla. Bu sürətlə arasa dəysə pox olacaq. Aha. Düş görüm. Düş görüm. Getdik. Ala, yox, bura deyil. Palit eləmin, palit eləmin. Adiyan, getdim, keçdim. Burada deyil. Buradır. Yox. Xiyar bə haradır? Hə, qapını aç. Aç da qapını, hə. Sabahınız xeyr. Salam, Vito. Səni bir nəfərə təqdim eləmək istəyirəm. Vito, bu Carlo Falcone-dir. Carlo Falcone kimdir? Falcone, şad oldum. Vito, otur yerində də deyil yəni.
Ha Vito, Alberto Clemente ile Luca Gurino hakkında ne düşünürsen? Biz hem Falcone bey. Bunlar bana soğuş gelmek istediler 5000 ve içeri basırmak istediler. Düzdü. Çok yaxşı, bunlar bize karşı çıkmak istiyor. Ona göre de nesi eləmək lazımdı onlara karşı. Onlar birinci eləməmiş. Eddie, sən kurs eləyəcək söhbətə. İnanıram, sən padvayt eləməyəsən. Şad oldum Vito. Nə pox baş verir amıq. Ala, 3 adamımızdan bir yerdən maşın itdi. Deyirlər ki, gör Luka eləyib bunu. Kim itib? Harvey Beans və 2 adam onu qoruyan. Tony Balzan və Frankie. Beans Carlon buhalter idi. O danışsa bizim sonumuz gəlib çatar. Nə eləməliyəm? Freddy barında girişində onu gözlə, təqib elə, sonra soruş gör, maraqlan gör onun işidimi. Əgər onun barmağı varsa, öldür. Əgər uşaqlar hələ də yaşayırsa, xilas elə onları. Ümid edirəm ki, bizim işləri haqda danışmamış onları tapasın. Haradadır, nəsə, qəşək maşın, qəşək silah, problem yoxdur. Bitirəndə işini bura gələrsən və yadında saxla Vito, heç kimə bir kəlmə sözlə deməməlisən. Nəsə, içində 3 dənə adam olan maşını itib, adamın biri buxalter, digər köməkçilərdir. Əgər danışsalar, bu adamın Falcone'nin bütün poxları açılacaq. Bütün poxları açılsa, təbii ki, bir mafiyanın, mafiya babasının bütün poxları açılana axırı nə olur? Mafiya maması olur. Şey eləyək. Tak, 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 gözlə, gözlə, gözlə. Nə babat maşında? Yuxarısı açıq. İndi fikir verdim elə. Mən elə bilirdim şüşədir. Bu maşın zor maşındır. Çünki bu belə rahat, sürətli şəkildə abqon eləyə bilirik. Bir də daha gözləmir bundan gef gəlməyini. Aha. Vabşim, bizə deyə bilər ki, get bir adamı təqib elə. Gör arxası, hara gedir, nə ilə məşğuldur. Təqib eləyəndən sonra tap. Gör, barmağı var mı bu işdə? Barmağı varsa öldür. Dostlarımız sağ qalıbsa, daha doğrusu itmiş adamlar sağdırsa onları xilas elə. Və bunun, bütün bunların hamısını onlar ağızlarını açmamış eləməliyəm. Yaxşı. Oy, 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 bağışda dayı. Nə babat dəydi ala. Dayı qaçanmadı. Lukinin maşınıdır. Bu nə babat maşındır? Haradasan, Luka? Ha, Luka bu deyik. Ay bilə, bildim ala. Bizə 5000 soxmaq istəyən adamdır deyəsən. Luka'nın arxasıca get, gözünə görünmə. Mən nə bilim o xiyarın gözü haraya kimi görür. Ağzından bir məsafə qoyun da, ara məsafəsi falan. Of. Aha, Luka da indi dünyanın götünə sürüb gedir. Bu nə quru vurur ala. Qaydalara riayət edən olmasan amıq. Yol hərəkət qaydalarını. Deyirəm, babat gedir, heç palit eləmirik. Oy, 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 oy. Hara gedirsən amıq? O qədəm gedir. Xeyri yoxdur. Mənim maşınım səninkindən daha sürətlidir. Dosta, heyf sənə çatmaq olmaz. Yəni, çatsam çünki gözünə görünəcəm. Luka cındır bilə, hara gedirsən? Riverside-a? Riverside-a radala. Xəritədən elə yaxşı başım çıxmır. Aha, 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 amıq sürət azaltdı. Aha. Hədi, buna bax, bu çıpağaya bax. Az qalı itirəm, yə. Oy, oy, bağışda, bağışda, xayş eləm. Cərmə yazmadı, ala. Brukski zibilliyinə, yox, ala, elə şeylərlə məşğul olmaz o. Ala, bilir, bilir arxası izə gedirik. Ona görə təsadüfə random yerlərə sürür. Yoxsa yox. Bu hara gəldi ala? Clemente Co. Zavada gəldi.
Кофейня Клементе. Конечно, похоже, Эдди был прав. Клементе'nin qəssabxanası. Надо пробраться незаметно. Ага, ора görünmədən girmək lazımdır. Bu kimdir la? Что они знают, что я знаю. Döymək olmur ha bunu. Nə əcəb? Əslində axırıncı dəfə ağsaqqala təsadüfən dəyəndə axırı pox olmuşdu. Mən hansı məntiqlə şey eləyirəm bilmirəm dəyən. Простите. Да, в чём дело? Özür istəyirəm. O tərəfə necə keçə bilərəm? Что вы хотите там найти? Ha, nal tapmaq istəyirsiniz? İtim qaçdı, it axtarıram. İt, hə. Bilmirsiniz sara düşmə necə çərmək olar? Ba birinci sirrinizi açım. Yalan danışa bilmirsiniz. İkincisi atanız, ey ata nə dala it. İtinizin açarları yoxdursa, o tərəfə heç cür keçə bilməz. Ancaq kanalizasiya ilə. Amma yaş kanalizasiya hardadır? Ala. Bura. Aha. Ora necə keçə bilərəm yaxşı. Ala heç nə, bizim Vito soxuş gəlmək istədi ki, itim axtarıram. O da deyir ki, brat, sənə bir sirr açım. Sən yalan danışa bilmirsən. İtin açarları yoxdursa o tərəfə gedə bilməz. Меня никто не должен видеть, пока не ясно, что с нашими ребятами. Aha, bizim uşaqların taleyi naməlum qaldığı müddətcə heç kim məni görməməlidir. Amma bu kanalizasiya budur. Okey. Hay, blə, xəritədə yer göstərib də nə mən niyə özümü yoruram bayaqdan? Kamera niyə belə sürkələnir? Ona da la. Bura haradır? Aa, kanalizasiya. Kanalizasiya. At. Davay. Güzel Vito. Hepsi da 40 şaka bir şeydi. Gede itimizi aktaraq. Ay bülədir. İyə bağa. Allah adam öldürən mafiyasa. Ne mafiya əl altısı. Sən iyidən iyrənəsən. Amıq. Ay bülə. İt də var. Nə anı? Ola itlə kimsə dalaşır orada. İtlə nə dalaşırsınız ala? Ay bula Krisan yekəliyinə bax ala. Ay sən ananı deyir. Amma kanalizasiya suyu töküldü üstümüzə. Ooo jurnal tapdım. Nəysə açmamalıydım. Ola Krisan yekəliyinə bax. Pişiyimiz boydadır. Pişiyimiz yoxdur əslində, soxuram. Amma əvvəllər var idi. Və o boydaydı. Ay bilə, itlərlə dalaşmaq var ilə mənə burada. Arxa fondakı Krisaya baxın. Dua eləyir. Ah, möhtəşəm. Gizləndir. Falconen adamları sizi görsələr axırı pox olacaq. Чёрт, вот они. Всё, недоумок паршивый ты попался. Aha. İt bizi palit eləyir yerimizi. İt çox cındırdı. Aha, bizim adamlar burada deyəsən, ha? Yox. Aha, deyir səsgü qaldırma, yoxsa dostlarını öldürəcəklər. Başa düşdüm. Burası bir dənə sual var. Mən unutmuşam, bunları necə vurmaq olur. Səs... Ola bizim adamlardır. Hə, bizimkiləri xilas elə, öyrən onlar hardadılar. Harda onları saxlayırlar. Nə bomba, uff, nə gözəl. Güllələrin yarısı yoxdur. Nə
Aha, aha, aha. Aha, bir var yox silah var üstümüzdə. İndi mən bilmirəm. Hə, tapşırıq deyir ki, dostlarını xilas elə. Xiyar. Öldürdülər? Yox, öldürməyin. Ay sənin ananı. Aha, deməli səs-küy qaldırmadan həmin adamları xilas eləməliyik. Yaxşı, razıyam, xilas eləyək. Bəs belə bir nüans var. Bunları mən necə xilas eləyim, əgər orada adamlar varsa? Nəsə diviz olacaq bu dəqiqə. Abi bile bizimkiler çırpırlar. Aha, palet eləmədən keçdi. Kalbasa zavoduna, sexinə girdik. Bu nədə başlardı. Ala deyir kimdə o səsküy salan, donuzlar deyir. Ala deyir donuzlar elə səs çıxarmır. Heç belə palet eləmədən. Palet eləmədən. Haram, haram, haram. Haram, haramın yanında çox dayanmırıq. Uff, səsə bax, səsə bax. Asımırdı. Kalbasa asımır. Aha. Aha, deyir iş smenin qutarıb, davay qırıl burdan. Bura gəlmirlər ki. Yox. Aha, bilet, mən indi hardan bilim hara getmək lazımdır. Hadi gəlim indi. Aha, so, keçdik. Əslində içimə soğuq keçdim ki, bir dəfə keçə bilək. Aha, Falcon'un söhbətləri haqqı hesabları haqqında soruq-sual eləyirlər. Aa, dostun taleyini istəyirsən bölüşmək? Davay, de görüm. Bax, gör nə günə qoymuş onu. Aa, deyir sənlə bitirəndən sonra sən farş eləyəcəm burada. O kalbasa, kalbasaya verəcəm səni. Aa, deyir bu yahardan vurur poxu isi. Fu. Ala görmür bizi. İndi gördün hələ. Hə, Luka, soğ içinə, nəsə, mırtlaşır. Hə, sən Barbara ilə fırlanan gədə. Elə biləm, çəri basıblar səni. Sən niyə çöldəsən, Allah, sən nə gəlmirsən bura? Cannaz zara. Mən Falcon'u göndərib, ləzzət eləmir ona da sənin kimi bağırsaq qurdarı belə bir şeylər eləyir. Hə, Falcon'un altına işləyirsən deməli, hə? Gəl, məsələ, belə bir şey deyim. Sən bir bilsən, əslində nə baş verir, özün qaçıb gedərsən. Qorxundan, uyla. Yox! Qaçıb türməyə gizlənərsən deyir, bilsən nə baş verir. Donozlara g***** Öl elə. Gəl. Nə vaxt gözləyirlər, baxırlar mal kimi. Buna o qədər güvənirsiniz, yəni siz? Uff, başa düşdüm.
Ага. Ага, тя. Ölümsüz sen ala sen. Uf. 30 mamalıyam buna ben. Pox yer blet. Xiyara bak ya, çok güclüdür. O kadar güclüdür ki konsentrasiya olam da blet mən buna. 1, 2, 3. Sen indi katlete verə bilərəm orada kalbasaya. Ala ne oldu, çıxart o boyda. Xiyarsa ne ya, üstündə silah magazini gəzdirsən az qala. Bir dənə silah çıxaramsan. Of. Of of getdik. Şah. Bu qədəm. Burnundan ketçup döküldü. Beyler götürün onu. Ne götürün ala yani şeyliğin öldürün onu. Götürün neydi ala. Ben de düzelttim mi? Arda sala. Güllü atanlar ardadır. Abi bize xilas elədi, kömək elədi. Он заметил, что на перекличке народу не хватает. Черт. Фрэнки? Фрэнкин öldürdüler. Фрэнки kim lala? Бенс. Бенс, burada dur, işıqlanma. Ha, yaxşı, yaxşı. Mən burada unutmayın ha, yaxşı. Aa, bunlar bizim adamlardı, getdik. Bir nəfər də psikuna qoymuşuq ha. Daha doğrusu psikuna qoyublar. Oy, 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 səndəki silah heç xoşma gəlmir. Və mən niyə belə açıqda durmuşam? Xiyarın əlində Thompson var idi. Döşəyəcəkdi bizə. Yoxsa yox, yoxsa mən fantaziyam. Oy, drabaş var ala bunda. Məndə də var, bax. Məndəki daha uzun. Ay, sənin ananı ya. Bıy, ay, bl... Bu niyə belə elədi ala? Gel bunu çıxar da tez şeyle de bunu. Ya gel bunu sal da amıq. Sağ ol Vito, yine sağ ol zat zırpırt. Gel burada durak, koy onlar gelsinler buradan. Buradan mı geldiler ala yoksa o taraftan? Buradan geldiler. Gəlin, aa bu bir. Ah, oh, bir olmadı. Uf, çok qıldaydı ha. Çok pis yerde durmuşam. Niye burada durmuşam? Aslında dedim ki, həyəcanlı olsun. Burada ona göre durdum. Prosta o həyəcan mənə baxa başa gələcəkdi. Salam. Sağ ol. Güllələr götürə bildik mala. Buna güllə var, yox. Buna güllə vermədi. Buna güllə götürdük. Aha, pistol, qəşəng. Nə baş verir orada? Ölüblər onlar. Aa, ölüblər. Təxmin elə kim? Al, silah götürəlim. Bu nədir? Aa, aa, filfilo. Bu nə üç qardaşdır burada gəlmisiniz? Çıxmayın, elə oturun orada. Xiyar, qabağıma durma da amıq səndə. Xiyar əbə birinci dəfə o şey eləyir, bled. Əlinə silah alır. Ay bled, siz niyə belə çox gəldiniz? Siz niyə belə bərəkətlisiniz, ala? Bu ayaq üstə duramır o qrad. Все, ктарды. Ола. Buna da ola. Ну давай. Открывай. Bunlar ora gizləniblər. Ha. Amıq zəifsən də gət qoy mən şey edeyim.
Gidin çatmır. Ne oldu? Черт. Так я её открыть не смогу. А ты Да, уж тут нужно что-то тяжёлое, как таран. А бы ağır bir şey lazımdı. Знаю. Смотри, телефон. Aha, der bunu götür. Aha. Ha, bu ofisdə bağlayıb özünə. Ha, adamları gözləyirdi ki, xilas eləsinlər ona da nah baxlava. Elə bilər hapsırlar ağıllıdır hamı da. Elə bilər ağıllısan hamıq, davay, davay. Aha. Uf, uf, uf. Ой, toxunma, dəymə mənə. Dəymə mənə. Всё, блядь, gözləsən. Uf, nə var qala? Mən də poxun içindəyəm, blədə. Təzə kostyum pox elədim. Təzə kostyumu pox elədim. Спасибо за предложение. Моя лучшая. Ага, ну ладно. Не люблю луку. Как знаешь. Ты много пропускаешь. Значит, сорвал ты скота, которого он тут побил. Да. Эдди правда хотел, чтобы я его лично убрал. А, Эдди... На, ну лоб. В лучшем виде, просто чуть дольше. Быстро эта тварь у меня... Ага, Эдди buna тапшырмышты ки öldür, o da buna тапшырды ки dayala, sen öldür. O da der ki, söz verirəm ki, tez ölməyəcək. Передай Эдди, пусть за луку не волнуется. Эдди'ye ötür ki... Бинс. Ne oldu ala? Ты? Sen? Ты живой? Sen sağsan? Ha? Ha? Ne düşünürdün amıq? Aha, gel bu yatan gözəlçəylə əylənə evə getməmişdən əvvəl. Zor fikirdir. Ay sən açgili buxalter. Mühasibat. Qoy görə bunlar nə qarırlar. Ala, baxa bilirəm gedib. Baxmaq istəyirəm bunlar nə eləmək, nə eləyəcəklər ondan. Yoxsa yox. Nəysə, biz öldürmədik şəxsən, amma mənə xoş gəlmədi əslində bizim öldürməməyimiz. Məncə bizim başımıza sonra oyun açacaq o. Məncə biz özümüz öldürməli idik. Biz bıraxdıq o kişiyə ki kişi öldürsün, kişi həll eləsin. Nə bilim, görək də axırı xeyir olsun. Mənim maşınım hanı? Ya da ki gəl Lukan maşını götürək. Bir tane sual var. Mən öz maşınımı burada qoysam, maşını mən qaraja qaydır özü görəsən, yoxsa gəlib də götürməli olacağam. Burad, hansı da maşınım yoxdur. Yücə götürüblər. Eb yox, Lukan maşını oldu bizim. İndi kayf maşınımız var. Of, səsə gəl, səsə, of. İndi biz ara gedirik. Hə, Eddinin yanına gedirik, bara. Bizə tapşırıq verən adamın yanına ki, fisio da yəni həll elədik, adamları xilas elədik. Lukanı da kalbasaya bıraxdıq. Heç bir şey. Deməli tema nədir uşaqlar? Desəz ki, niyə mahnını söndürürəm? Yəni mahnı ilə daha maraqlıdır. Bilmirəm niyə, yəni reklam bir tərəfə, reklamı demirəm. Sonuncu videoya limit gəlmişdi. Yəni bəzi ölkələrdə qadağan olunub. Yəqin ki, böyük ehtimal musiqiyə görədir. Yəni məsəl üçün bəzi ölkələrdə qadağandır yəqin ki, musiqini istifadə eləmək. Hansısa musiqini, hansına ki mən fikir verməmişəm, hansı dəqiqə, hansı aralığa görə bloklayıblar. Amma videom bloklanmışdı qismən. Bəzi ölkələrdə qadağan olundu video. Bilmirəm niyə. Bilmirəm bu video ilə də elə olacaqmı? Ona görə risk eləmək istəmirəm. Ona görə də sadəcə olaraq musiqini söndürürəm. Bu nədir? Aha. Yaxşı, gedək. Dayan, gözlə. Gözlə. Bu maşını mən özümüzə götürmək istəyirəm. Bu maşın olacaq bizim. Pulum çatır. Aha, təmir 20-dir. Mağazinə girək. Yeni təkər. Aha, nömrəni dəyişirik. Aha, tısı yazırıq bura. Nə oldu ala? Tərs başladım eləm ala.
Aa, dayan, ala, elifbanı da unuttum, iyi. Ha. Bombel 50 reis. 30, 7. Ay, sağ ol. Al bunu. Vsio. Çıxdıq. Davay, getdi. Vsio, gül kimi maşınımız var artıq. Bu mənim sevimli maşınım. Ay belə, poxlu-poxlu oturmuşam. Qızıl, qızıl nədir? Qırmızı koca salona poxlu-poxlu oturmuşam. Uf, indi bu vidda bara gedəcəyik. Barda bir kurs bizlə məzələnəcəklər buna görə. 100% əminəm. Sujet xətti belə gedəcək, yəqin ki. Ki sujetə görə məndə məzələnməlidirlər. Zato bu cür gözəl maşınım var artıq. Bu mənim sevimli maşınım oldu. Ancaq bununla gedəcəm hər yerə. Arada fərqli olsun deyə başqa maşını seçəcəm, o heç. Əsas odur ki, indi polislər bu maşını axtarmayacaq. Polislər əslində belə də axtarmırdılar, yəni yanlarından keçdim, heç nə eləmədilər. Yəqin ki, nə bilim, yəqin ki, sujet xəttini keçirəm deyə elə oldu. Ona görə hər ehtimala qarşı nömrələri dəyişdim. Rəngini də dəyişə bilərdim əslində, amma nə istəyir rəngin. Saxla, amıx, saxla. Ba, əsl bura yaraşan maşındır, ba, bir dənə fikir verin. Görün nə qəşəkdir. Aha. İndi pox, deyici, bu pox hisardan vurur. Dedim da. Döyməsinə zədə bax onun, boğazındakı. O belə, aha. Pox isə. O, Vito, uy blə, bu nə ala, niyə çinməmsən, amıq bura gəlməmişdən əvvəl. Sən mənə özün dedin, bitirən kimi bura gəlim yanına. Elə bir sən ləzzət eləyir. Lukan axırı nə oldu, həll elədik. Hə, bizimkilər tapdın. Frank ölüb. Balzamla bin sokeydi. Luk onları soruqsala tuturdu. Şahidlər var, yox. Luki... Deyir uzaqdır, aralıdır. Məsafə saxla. Deyirəm, çətin idi. Al. Sağ qalmışsan, əsas odur. Geçim. Üstündəki paltarları da yandır apar. Amıq nə yandır? Ola, çimə... Oh, 5! 5000 nədə, amıq? 5000 nədə? 5000 pul verdi əmənə. Ged əyni dəyiş. Mənə 5000 pul verdi. 5000! Amıq, 5000! İndiyinə kimi qazandığımızdan çoxdur, cəmindən çoxdur, başa düşürsən. Oy bilə, oy bilə, bağışda, ayda, eləməməliydim. Pox iləndirəm də, qoy gedim, əynimi dəyişim. Polis məni vurub öldürəcək, o qədəm sərt şey eləmişəm, yəni. Polisə bax, ola. Polisə bax, yaman arxamıza düşüb. Tomuna bax, polisə bax, yə. Bir dəfə konkret arxamıza düşüblər. Burası pox yerlər, yə. Siz də iyi hiss edirsiniz. Nəzədir? Nəzə eyləndirəm? Salam mələk. Təravətim necə vurur sizə? Tak, al da bunu. Qoy görək nədir bu? Ooo, qəşək. Qəşək, vəsio bəst. Başqa maraqlı nəsə var, palto malto zad var. Prosta yazın bu günündə nə palto? Bəst. Maşınanı. Amıq, mənə maşınım anı. Maşınım hanı? Blə. Mən maşınım ara getdi, ala. Uff. Yox, əm. Nə mala. Demək ki, amma əslində 5000 pulum var, ə kişi. 5000 pulum ola-ola səncə xərclədiyim o 100 dolların dərdini çəkəcəm.
Əslində düzgün şey deyil, dərdini çəkməliyim. Hər qəpiyin dərdini çəkmək lazımdır. Ona görə dayını vurum. Dayıyla dalaşım, bilə təsəbləşmişəm. Ya da yox, qaçıram. Aa bilə, yaxşı, polis bizi gördü. Vso. Əl çək. Hayda, polislər arxamıza gələcək, eləm alıb. Bütün şəhərə arxamıza qaçasız elə. Sada bir maşına minim, o qədər lomluq eləməyin də yəni. Aha, tapdılar. Hə, gəldiyim yerə qayıdıram. Daha doğrusu, çıxdı, hə, da bura, hə, bura qayıdıram. Hə, şu vaxtında girdim. Hə, gəldim. Bu ne dala? Ooo Vito, geldin. Edi, babat kostümü. Zəzət elədi, öpürəm. Ne olub, ne münasibətlə yığışmışıq? Vito, Mr. Falcone, bizi bugün ailəyə qəbul eləyəcək. Səni və məni. Bugün? Yox şə. Haqqı? Niyə əvvəlcədən deməmsən, amıq, ne eləməliyik? Hər şey biləsən. Rostandan əvvəl səndən bir nəfər danışmaq istəyir. Leo, şad oldum səni görməyə. Salam, balaca. Səndən bugün baş verənlər haqqında danışmaq istəyirəm. Davay, otur. Bu da çələ çıxdı. Yox, bu bizdən əvvəl çıxıb. Çox sağ ol ki, məni daha tez çıxartdın da. Yəni, bunun sayəsində tez çıxdıq türmədən. İndi isə sənə ikinci sözümü tutacağım. Mən ki, dedim axı, növbət dəfə gələndə sənə məsləhət görəcəm. Так что давай. Сам она и. Я, конечно, был бы рад видеть тебя в нашей. Ага. Ага. Нейсә, бу дай бизи мәсләт görüm. Дай özü başqa mafiya ailəsindəndən. Deyir mən istəyərəm səni öz ailəmizdə görək, amma Joe sənin yaxın dostundur, ondan bir yerdə getmək istəyirsən zat. Aha, Franklin bir yerdə böyümüşü, zırt-pırt. Çox sağ ol, Leo. Heç nə demək lazım deyil. Nə mənə, nə başqa heç kimə. Mənası da bu da Vito. Davay, get indi. Gedək onları gözlətməyik. Və bu bizi məsləhət görübdü. Tövsiyə eləyib. Tövsiyə eləyib deyə bizi mafiya ailəsinə qəbul eləyirlər. Joyla bir yerdə. Heç nə, danışdıq falan zıb. Heç nə, mırtdaşır türmə zarafatları zat. Yanına deyir, sabun salmışsan yerə. Nəysə, bizi mafiya ailəsinə qəbul eləyirlər bugün. В общем, tək-tək edəsiz. Girən kimi prosto nə desələr onu eləyin. Vəssalam. Joe, girdin. Ox, Joe-ya bax kostümün azadla. Davay, brat, uğurlar. Mənə o Leo ləzzət edir, nəsə axsaqqal, day-day. Başqa mafiya ailəsindən də düzdür. Amma yenə də. Nə oldu, hala, neçə saat keçdi? Sən növbəndə, Vito, gəl. Bəylər, bu Vito Scalettadır. Vito, bil, bizim ailə gizlin ailədir. Sən seçilmişlər cəmiyyətinə qoşulursan. Digər, başqa dünya üçün bura yoxdur, bura yoxdur. Bugündən etibarən bizim ailə sənin üçün qohumdan, tanrıdan və ya vətəndən daha böyükdür. Deyəsən, qardaşını öldür, onu öləyəsən, öldürəsən. Göstər mənə hansı barmaq tətiyi vuracaq. Aha, qan andı içirlər. Müqəddəs Məriyə, müqəddəs anazad, nəsə belə bir şeydir. Aha. Təkrar elə. Bizim ailəmizin sirrini satsam, mənim ruhum cəhənnəmdə yansın. Bu müqəddəs şəkildəki müqəddəs kimi. Amico Nostra. Bəylər, bu bizim yeni dostumuz Vito Scaletta. Mat. Ağzından xaş hissi gəlir. Mən çox şadam ki, bu Dostoyn oğlanlar bizim yanımızdadır, iki nəfər. Bizim hörmətli qonaqlarımızın yanında, əsas da Don Frank Vinci'nin yanında. Deyir, təcrübələnərsiniz ki, bu qədəm riskə getdim 7 il türmədə yatandan sonra. Zırt-pırt. Eddidən pul alasız. Frank, nəsə deyərsən?
Bu ne dala? Sıbağa yoxşur. Heç vaxt bəylər, heç vaxt narkotiklərlə məzələnməyin. Heç vaxt, bu qanundur. Onlar çox pul gətirir, amma biz özümüz istifadə eləmirik narkotik. Vito arxa özündə beynində danışır ki, deyir, mən kirişləri çox görmüşəm, ona görə vaxt gəldi ki, özüm, öz həyatımı qurum. Of, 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 nə qəşə paltarımız var, ala. Bəh, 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 babbat, buna sevinməyinə bax, şeyin, Johnun. Buna attı, futbol oynayırlar, ala. Aha. Qızlar tuturdu. Aa, bu da bizim evimiz təzə. Qəşəy, qəşəy. Həyat, həyat. Uf, uf. Bu nədir ala? Bu niyə belə random gəlib gedir? Gah deyirlər. Aa, nə qəşə kostyum idi ala, ağ. Mən o kostyumdan istəyirəm. Bu hardadır? Və beləliklə ailəyə qəbul olunduq. Yeni həyat.